Salam dostlar, hər kəs xoş gördük. Bugün yenə PUBG Mobile videosu ilə qarşınızdayam. Bugün Naxçıvanlı qardaşımızla VS atacağıq. Təbii ki, revanş oyunu olacaq. Keçən dəfə Scar'la oynadıq və Scar'da Slayer mənə məğlub oldu. Salam Həmid, xoş gəldin. Salam, xoş gəldin. Necəsən, nə var, nə yox? Keçənki oyun yadındadır da, Scar'la uduzmuşdun mənə. Şeydi da, mən sənə fara vermişdim, əsas oyunu. Bundan qabaq da bir nəfər də dedi for verirəm, amma axır çox pis oldu. Kar 98 ilə 20-10 utdum. Babək Tahirov. Tanıyırsan da YouTube verdi. O da mənə for verir də, o da 2-2 danışdı, uduzdu. Yəni həmişə kimi deyirəm, bu oyunu utsam, uduzsam belə bu video paylaşılacaq. Və uduzan şəxsə sonunda gözəl bir mahnı səslənəcək. Keçək oyunumuza. Gedək. Oyun başladı, oyun başladı. Gəl, gəl, gəl. Gəl Naxçıvanlı qardaş, gəl. Zat kar 98 mənim deyə, hop. Sən kar götürmüsən deyə yəqin ki. Haa. Hop, 7-1. Zat sana zat. Üstümə gəlmə, üstümə gəlmə. Ağlama sən, ağlama sən. Mənim bombanın özünü, mənim üstümə gəlmə, anıza təhli. Başa şuna, keçdim bombaya. Keçdim. Zat havada. Ola bu dəymir. Oy. Getdim. Can, can, can aparırlar səni. Əskərə çoxdan aparırlar səni. Getdə, və sən bomba ata bilirsən, mən kas gətirə bilmirəm. Aa, oyun getdi, oyun getdi. Getdə, qurban olum, getdə. O Naxçıvandı, Nəqşi Cihandı. Boşa şümən, mən kasıma güllə dəyməyib, kas nəyə körülüyür? Aha, get pısırıq ha. Ola ara çıxırsa. Oy Allah, oy Allah, başım partladı oy. Anama deyim. Balası gələ. AVM getirdi var. AVM yox yox əşin AVM. Keçir AVM, bomba AVM zar. Gəl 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 gəl, haradasan? Üstümə gəldim ha. Aa necə? 7-1. Aha da yox yox yox. AVM götürdü yoxdur. AVM... AVM nədir? AVM götürdü yoxdur. Yox, düzgün eləmiş. AVM götürdü yoxdur. Bir dən yedim. Zət yaşda hara girsin. Bir oyuna qaçırsan, bir oyuna. AVM... Ay Allah, ay Allah. Gözəl, gözəl. İnşallah, dizgin eləmiş, vallahi dizgin eləmiş. AVM götür dedim, axı yoxdur. Bundan sonra da AVM çıxmı? Ay Allah. Oy, oy, oy. Yaxşı, keçirəm, keçirəm kara. Day sənsən də, keçirəm kara. AVM-i 3 kill almışsan da, nə istəyirsən daha. Yine pusur, haradasan? Mən buradayım, ya sən haradasan? Hop, dəymə buna. Aa, izlədim, olmadı. Hop, başa düşmədim. Sənə bu qədər güllə vurur, niyə yıxılmırsan? Pis yerdən vurursan da, səhv yerdən vurursan. Sənə bu qədər güllə vurur, niyə yıxılmırsan? Yıxılmırsan.
Yaşta vurdum ölmedi, vurdum ölmedi. Hayda bu ne de? Ev. Ev yok. Gel. 6-4. 6-4. Neyini sen lan? Nakçıvan adını bir alır elime. Aaa abim yakışı. Çeşitin abim ha. Yani abim ay sef götürmüş hemen. Ah bir cülle kaldı. Dup. Aa abim kurtardı. Ayda, bu niye vurmadı onu? Bu niye vurmadı? Kar benim silahım değildi. Anca geldi, kaskı götür. Abba. Oha ya, vurdum. Half of the match is over and the blue team is in the lead. Cette. Konkret bir zan kalmıştı. Ay M249. Sen cet. Ne diyor ne HS 7 ya. Ay. Çeşitli yumruğa. Cette kurbanım cette. Her neyse trollü bırakın ama oyunu tuturam ya, bu nedir? Haa, ben olmak fikrim var oyuna. Zeske göre hardasan. Ara kaçtın sen? O ne diyen ölmüyor? Atla zaraca tane zaraca tane. A ne diyen? Vallahi vurdum yani. Cet de kurban olum cet. Ay senin ben oyun kimine diyeyim olmuyorsan. Oy Allah, oy Allah, oy Allah, o neydi, o neydi? Evi yok, diyen gelirim, diyen. Haradasan sen, haradasan? Ben sağda aradım ya, sen aradasın. Ben senin ambarındayım. Yani, gördüm de sen de bari buradan bura. Aracağız mı sen? Ben sağda aradım. Ben de arkada bir tane karının... Ay tövbe estağfurullah. Ay. Cover me. Oğlum burada. Burada kardeşim bu nerede? Burada. Yanır yüzüme bakır. Haradasan? Gördüm. Cette. Kurban olum cette. Kurban olum cette. Ne vaktim aparırsan? Cover me. Bir de görsat daha, bir de görsat. Bir de görsün. Oğlum böyle mi re? Reloading. Sen çok ölürsen çiftçi. Ayda yorulamaz dedim vurmadı. Yorulamaz dedim vurmadı. Ayaklamam bu oyunu vermem. Ben. İki de farkı arka yani olmaz. Je... Arda sana. Nizat arda sen. Nizat bak şeydir Nizat can. Sana aktar ama. Oh!
Oy. Oyda, bu ya da başımdan vurdu ya. Gelişine vurdum ya, gelişine. Ben gözle göre. Haradasan, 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 haradasan. Gel de gel. Ben ses yerim. Ben zonamızdayım. Ha, pısır pısırık. Doğru, düşman. O saat gözlüğü de. Ay Allah, ay Allah. O neydi? Neyse, niye? Ben bütün sebebi bronz jet var ya. Cover me. Haradasan, jet, haradasan. Zatardasan. The blue team leads with 30 seconds left. Oy Allah, oyuncağım. Oyuncağım. Gel, gel. Soft yetiştirdi ya. Sağ. Gel birin de tez yetiştir. Oyuncağım, gelirim, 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 gelirim. Vallahi yok yoktu tez. Gelirim birim, gelirim. Haradasan? Haradasan, harada? Oy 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 oy, son saniye. Cülden demeyeyim bana. Son saniye ve galebe ve galebe. Ve bundan sonra revanş oyunu olmayacak. Ve bu güzel mahnı sana gelir şimdi. Elimize verdiler. Elimize verdiler.